ailə münaqişələri uşaq psixologiyasına mənfi təsir göstərir. Bir uşağın kiçik yaşlarında aldığı bu cür təsirat bütün ömür boyu davam edə bilər. Uşaqların valideyn sevgisinə ehtiyacı var. Onlara qayğı, nəvaziş, anlayış lazımdır. Uşaqlar xoşbəxtlikdir, uşaqlar nəvazişdir, səmimiyyət və dostluqdur. Uşaqlar sevincdir, möcüzədir. Uşaqlar gələcəyə göndərdiyimiz və əsla görə bilmədiyimiz mesajlardır. Uşaqlar qoruyaq, bu dünya uşaqlarındır. Bugünün sabahı olan uşaqların, sabahın təminatı olan uşaqlarımıza sabahın gözü ilə baxaq ki, sabahımız işıqlı olsun.